Gün informasiya proqramına baxırsınız, efirimizi davam etdirəcək. Qərb bölgəsinə ötən gün axşam saatlarından başlayaraq yağan yağış səhətlərini daha da intensivləşib. Təbii hadisəsi ən çox Goranboy rayonunda fəsaddlar yaradıb. 2 Ucuqar dağ kəndinə gedən yol sıradan çıxıb eləcə də əkin sahələrini sel basıb. Əməkdaşlarımız hadisə yerində olublar. Diqqət ekranlara. Bura Goranboy rayonunun Nizami kəndidir. Yağan yağış səbəbindən gələn sel daha çox bu kənd ərazisinə ziyan vurub. Belə ki, kəndin ərazisində olan yonca eləcə də Günabaxan sahələri sel sularının altında qalıb. Yağan güclü yağış nəticəsində dağlardan gələn sel kənd ərazisində təxminən 10 hektara yaxın əkin sahəsini basıb. Bitkiləri sel suları yuyub. Torpaq mülkiyyətlərinin təkrar şumları yararsız hala düşdüyündən ciddi ziyanla üzləşiblər. Bu Nizami kəndində asfaltın alt hissəsində bunla neçə dəfədir keçən ildən bura e, gələn sələr hamısı mənim sahələrimi tutur. Bu gün də e, səhərə yaxın zəng elədilər ki, yenə səl gəlibdi. Hə, e, yenə də şumları, şum sahələrinə əsas postun yandakı, zəzal postun yanı deyilən bir mənə, ərazidə e, əktdiyim şum sahələrini demək olar ki, şumunu təmiz torpağı yuyub aparıbdı. Üç yerdən sahələrimə ziyan dəyib, fikirlə. Onca sahəm hə, bir xeyli yuyubdu. Təzə səpilmiş yoncanı. Axşamdan güclü yağışlar oldu. E, yağışlar nəticəsində sel gəldi kənddə. E, Hal-hazırda hələlik güclü elə itki də yoxdur. Sadəcə e, sahələri, çöl sahə torpaqlarının hamısını su basdı. Cunaqaxandı, Yonuzadə, Yonuza sahələrində bir az ziyanlıq oldu. Rayonun Dərmanlar, Goran, Azad, Qazançı kəndlərində də əkin sahələrinə ziyan dəyib. Kürəkçayda suyun səviyyəsi artdığından su kanallarla da daşaraq əkin sahələrini basdı kəndlərə elektrik enerjisinin verilişində fasilələr yaranıb. Yol infrastrukturuna ziyan dəyib. Güzallar və Börücənlərində yol infrastrukturuna ziyan vurmuşdu. Nizami Deyirmanlar kəndlərində əkin sahələrinə ziyanlıq vermiş. Qazançı və Yolanda kəndlərində isə ən ormanda yola, kənd daxili yollara zərər vermişdi. Axşam saatlarında Fərqaldalar komissiyası ərazidə olmuş, baxış keçirilmiş və dəymiş ziyanlardan qaldırması işləri görülür rayonun adiatı qurumları ilə bir yerdə texnika cəlb olunmuş və hazırda işlər davam etdirilir. Təlafatımız və itkimiz yoxdur. Evlərə, gənlərə su dolmamışdı. Fəvqəladə komissiyası günün sonuna qədər də hadisə ərazidə olacaqdı. Gördüyünüz kimi də hazırda yağıntılı hava davam edir. Həmizə ərazidəyik. Milli Hidrometeorologiya Xidmətindən verilən xəbərə görə, sabahda ölkə ərazisində arıb ir yağış yağacaq. Ayrı-ayrı yerlərdə leysan xarakterli olacağı, şimşək çaxacağı ehtimalı var. Elnur Vahidovlo, Ceyhun Elbrusovlo, Caramboy